Efirimizin qonağı Folklor İnstitutunun şöbə müdiri, filologiya üzrə fəlsəfə doktoru Ağaverdi Xəlildir. Ağaverdi müəllim, sabahınız xeyir, xoş gəlmisiniz. Sağ olun, sabahınız xeyir olsun. Necəsiz? Təşəkkür edirəm, şükür. Ağaverdi müəllim, bir iki dənə qəşən alqışlayın tamaşaçılarımıza da, bizə də. İlk növbədə oradan başlayaqdır. Verilişinizin, proqramınızın adında bir alqış ifadə olunur. Ay qəşək. Azərbaycanın sabahı xeyir olsun. Sabahınız xeyir özü bir alqışdır. Xeyirli uğurlu olsun, xalqımızın həm sabahı xeyirli olsun, həm günü xeyirli olsun, ayı və ili xeyirli olsun, qarşıdakı bütün illəri xeyirli uğurlu olsun inşallah. Bəh, nə qədər gözəl enerji yarandı studiyamızda. Bəli, bu şəkildə olmalıdır, çünki alqış, dua çox vacib məsələdir və bütün işlərin hamısının bir növ açarıdır, başlanğıcıdır və elə xeyir dua arzulamaq lazımdır ki, xeyirli, uğurlu olsun. Eynən. Ağaverdi müəllim, gəlin elə ondan başlayaq ki, bizim alqış və qarışların tarixi hara dayanır? Alqışlar, qarışlar, bax, bu necə meydana gəldi? Bu, demək, xalqımızın bu mədəniyyəsinin, yəni inanc mədəniyyəsinin tarixi olduqca qədimdir. Yəni, bu, deyim ki, məsələn, milad öncəsi bu çox müasir səslənir. Təxminən ilk nümunələr, hesablanır 100 min illərlə əvvəldən. O qədər ən qədim nümunələr sayılır, alqışlar və qarqışlar. Çünki onların ilk nümunələri bu qədim dövrlərdə keçirən, çox qədim dövrlərdə keçirən arxaik ritualarla bağlı olubdur. Və o ritualarda bu formalaşıbdır. İnsanlar sözün magik gücünə inanıblar. İnanıblar ki, ol desən olar. Ona görə bizim alqışların əksəriyyəti olla başlanır. Olsun deyirik. Hamısına xeyirli olsun deyirik, uğurlu olsun deyirik, yolun açıq olsun deyirik, işin avanda olsun deyirik. Məsələn, sənə görüm xoşbəxt olasan. Olasan deyirik. Hamısında ol sözü var. O sözü bizim Kitab Dədə Qorqud dastanlarında belə bir yerdə bunun adı keçir. Deyirlər ki, o zaman ki, bəylərin alqışı alqış idi, qarqışı qarqış idi. Yəni, sözün həqiqi, o sözün həqiqi gücü o zaman aktiv idi. Yəni, o hələ o sözə inamla, sözün özü, ona magik inancına olan xalqın baxışı üst-üstə düşürdü, eyni səviyyədə idi. Yəni, bilirdilər ki, ol dedin, olacaqdır. Xüsusilə də o alqış səfərbərliyi ki, bizim qədim mədəniyyətimizdə var, alqış səfərbərliyi xalqın həmrəyliyini ifadə edir. Eyni zamanda onun irəlidə gedənlərini, onun böyüklərini, onlar bir yerdə toplaşıb, hər hansı problemin həlli üçün bir dua səfərbərliyi, alqış səfərbərliyi edirlər və o məsələ o səfərbərlik yolu ilə həll edilir. Yəni, bu nə deməkdir? Mənəvi gücü bir yerə toplamaq, birləşdirmək və onu bir istiqamətə yönətmək deməkdir. Ona görə xalqın əsas gücü onun alqışındadır, onun mənəvi ehtiyatlarındadır. Kollektiv duasındadır. Kollektiv duasındadır, bəli. Ümumiyyətlə, biz 21-ci əsrdə yaşayırıq. Adama kimsə deyəndə ki, qarğış eləmək çox geridə qalmış, yəni ki, aşağı intellekt və mədəniyyət səviyyəsində olan bir anlayış kimi gəlir. Amma çox təəssüf ki, bugünkü gündə belə şəhərin mərkəzində belə-belə şeylə rastlaşa bilirik. Ümumiyyətlə, hətta enerji ilə məşğul olan insanlar belə deyir ki, bir adam əgər pis niyyətlidirsə, qarğış edirsə, daim hər şeyi pisləyirsə, ondan belə deyək də, çıxan negativ enerji birbaşa onun özünə zərər verir. Bu, doğrudurmu? Və ümumiyyətlə, biz insanlarımızın təfəkküründən bu qarğış anlayışını necə uzaqlaşdıra bilərik? Məsələ belədir. Mən sizə bir məsələni aydınlaşdırım. O, ibtidai mədəniyyət dövründə qarğışdan istifadə olunması əslində o mənfi enerjini çıxartmaq məqsədi daşıyıbdır. Yəni, müasir anlayış tamamilə fərqlidir. Qarğış yolu ilə negativ enerjini çıxardıblar. Məsələn, baxın, bir nümunə deyirəm sizə, Kitab Dədə Qorqudda Dirsə xanın evladı olmur. Onun evladının olması lazımdır. Çünki Oğuz boyu, Oğuz xalqı, Oğuz eli, bunların belə bir adətləri də var ki, xalqın o demografik durumu, əhalinin artımı, onlar daim diqqətdə saxlanır. İnsanlar dünyaya gəlir, xalq çoxalır, böyüyür, genişlənir və bu məsələ, demək, dövlət böyüklərinin həmişə diqqətində olur. Ona görə hər dəfə ildə bir kərə bir, demək, ritual keçirdirlər və o ritualda evladı olmayan insanlar qarğanır. Demək, qara çadıra qoyulur.
qara boyun ətindən ona yedirilir. Bütün demək bir dəqiqə bunun kökündə xeyir vermək məqsədi dayanırdı. Bəli, bəli. Məsələ odur ki, elə bir ki şəri şərlə qovallar. Hə, o xüsusiyyət var, bəli. O demək xalqın inanc sistemində o var qədim dövrdə qarğımaq yoluna deyir ki, Haqq Taala onu qarğıyıbdır. Biz dəxi qarğarız. Allah Tanrı onu qarğıyıb, biz də qarğıyırız. Amma bu qarğış yolu ilə onda olan o demək qarğanmış nə varsa o uğursuzluq, uğursuzluq aradan götürülməyə məqsədi ilə edir. Hə, məsələ odur. Hı -hı. Onun əsas məqsədi ondan ibarətdir ki, o neqativ halı, o mənfi xüsusiyyəti, uğursuzluğu aradan qaldırırsın. Onda yəni, belə çıxır ki, qarğışlar öz mahiyyətini, şəklini yəni ibtidai mədəniyyət dövründə ibtidai o xüsusiyyəti olubdur. Nümunəsindən çox dəyişib. Çox dəyişibdir. Ona görə mən də ona demək istəyirəm ki, müasir dövrə doğru dəyişən qarğışlar var, dəyişən alqışlar var. Onların həm dil baxımından müasir dilə uyğunlaşması, həm də içindəki daşıdığı inanca münasibət baxımından uyğunlaşması. Çünki o inanclar ki, qədim dövrdə olubdur, onların özü də arxaikləşibdir. Yəni, təkcə söz arxaikləşmir, eyni zamanda onun daşıdığı inanc da arxaikləşibdir. Çünki bizim indi mükəmməl bir dini dünya görüşümüz var, baxışımız var. O dini dünya görüşlə, əlbəttə ki, qədim dövr insanının inancını tam eyniləşdirə bilmirik. Amma qalqışların əksəriyyəti özünün başlanğıcını o həmin çox qədim dövrün inanc sistemindən və o dövrün arxaik ritual demək təcrübəsindən götürür və o təcrübə ilə insanlar həmişə cəmiyyətdə müəyyən demək mənəvi ehtiyacları aktiv saxlayıblar. Onları o neqativ hadisələrə təsir göstərməyə çalışıblar və belə məlum olur ki, bizim o bədii nümunələr də bunu təsdiq edir ki, onlar buna nail olublar. Bədii nümunələr demiş, bax, bizim bədii nümunələrimizdə, ədəbiyyatımızda, folklorumuzda, günümüzdə də rast gəlinən, yaşayan ən populyar nümunələr hansılardır? Bizim şübhəsiz ki, demək, ən çox nümunələr, ən çox alqış nümunələrimiz daha çox demək, aktiv şəkildə işlənir. Təkil olsun. Xüsusilə dastanlarımızda və nağıllarımızda çox geniş şəkildə alqış nümunələrimiz qorunub qalıbdır. Çünki o, bilirsiniz ki, xalq yaradıcılığının, folklorunun və xalq ədəbiyyatının əsas xüsusiyyəti xalqın nikbin ehtiyaclarının qorunub saxlanmasıdır. Məsələ ondan ibarətdir. Ona görə də alqışların, duaların, o demək, xalq deyimləri ki... Xalqın necə dediniz? Nikbin ehtiyatlarını? Nikbin ehtiyatlarını. Hani gözəl bir sözdür. Xalqın nikbin ehtiyatları. Az əvvəl qıda ehtiyatlarından danışırdıq, indi isə nikbin ehtiyatlarından danışırdıq. Amma nə qədər önəmli bir... Biz onu daim aktiv saxlamaq. Folklorun əsas xüsusiyyəti odur. Onu diri saxlamaq, iri saxlamaq, canlı saxlamaq, böyük saxlamaq, xalqın gələcəyi üçün qorumaq, əsas millət olaraq, xalq olaraq bizim mənəvi ehtiyatımız odur. Yəni 13 binlik ehtiyatı ki var, o qorunduğu müddətdə nə qədər ki qorunur, biz mənəvi gücümüzü qorumuş oluruq, milli birliyimizi, həmrəylimizi qorumuş oluruq və bilirik ki, güc birlikdədir, güc xeyir duadadır, güc alqışdadır, güc bizim başlanğıcdan gələn mənəvi dəyərlərimizdədir. Ona görə hər zaman biz ora dönüş etməliyik, hər zaman ora qayıtmalıyıq və sizin sualınıza cavab olaraq da bir dənə təkrar qayıdıram. Xüsusilə gənclərimiz, gənclərimiz həqiqətən də yəni müasirləşmə öz yerində. Yəni bütün dünya müasirləşir. O bir prosesdir, qloballaşmanın bir hissəsidir. Amma eyni zamanda ənənələri qorumaq, ənənələri yaşatmaq, mənəvi dəyərləri bu gün də canlı saxlamaq, sabah üçün də onların itkisiz və zədəsiz demək gələcək nəsillərə çatdırıla bilməsini təmin etmək baxımından çox vacibdir. Ona görə əlbəttə müasir gəncliyimiz öyrənməlidir keçmişimizi, dəyərlərimizi. Ondan sonra bizim həmin o alqış, xeyir, dua, bərəkət anlayışlarımızı bilməlidir. Bir də ki, axa verdi müəllim, mən istəyərdim son olaraq vaxtımız təəssüf ki, çox deyil. Belə bir deyim var ki, bir xalqın leksikonunda olan alqışlar, qarğışlar, atalar sözləri, məsəllər, deyimlər, bu birbaşa xalqın psixotipindən xəbər verir, xalqın xarakterindən xəbər verir. Siz bu haqda çox nə düşünürsünüz? Çox haqlı olaraq soruşur. Doğrudan da bu sual çox... Məsəl üçün bir atalar sözü var. Çox xoşuma gəlir, bax, o xoşuma gəlmir. Palasa bürün, elnən sürün. Yəni, bu biraz o demək
deməkdir ki, hamı necə eləyirsə, sən də elə ol. Bəli, yəni öz fikrini, doğrudur, öz sözünü olmasa. Tamamilə demək, bu əslində dərin mənalı bir atalar sözüdür. Çünki içində, mahiyyətində birliyə və həmrəyliyə çağırış var. Yəni, xalqın xüsusiyyətlərini nədirsə, nədirsə onu daşımaq lazımdır. Ona görə də bax, bu formada, bu tip, demək, bizdə nisbətən bu, o psixoloji tipin atalar sözündən öyrənilməsi təcrübəsi azdır. Hələ bizdə o yeni-yeni psixoloji tədqiqatlar başlayır. O istiqamətdə mən rast gəlmişəm dünyanın bir çox ölkələrində, o cümlədən Yaponiyada, Çində bu istiqamətdə tədqiqatlar aparılır. Xalqın o psixoloji tipini müəyyənləşdirmək, onun psixoloji xüsusiyyətlərini öyrənmək və ona uyğun da, məsələn, deyək ki, mədəniyyəti, təhsili, bir çox demək, mədəni təsisatları ona uyğun qurmaq baxımından biz xalq deyimlərindən, atalar sözlərindən xalqın psixoloji tipini öyrənməliyik. Ona görə öyrənməliyik ki, o bizə lazımdır. Çünki o nəyi sevir, nəyi sevmir. Yenə fondumuzun xarakterlərini bilməyik. Bəli, bəli. Onunla necə davranmalıyıq, nə cür hərəkət etməliyik və millətimizi gələcəyə hansı ehtiyatlarla aparmalıyıq. Ondan ötürü ilk növbədə neynəməliyik? Öyrənməliyik. Təşəkkür edirik. Vacibdir, öyrənməliyik. Öyrənənlərimizin işi avant olsun, dövlət böyüklərimizin işi avant olsun, dövlətimiz daim qüdrətli olsun, bayrağımız daim yüksəklikdə olsun, xalqımız həmişə bir olsun, birlik olsun, iri olsun, diri olsun. Həmişə bax belə alqış içində olasınız. Diliniz alqışlı olsun. Sağ olun. Biz də sizə gözəl alqışlar buradan ünvanlayırıq. Gününüzün uğurlu olmasını, işıqlı olmasını diləyirik. Çox sağ olun, ağa verin mənim gəldiyiniz üçün. Bəli, siz tamaşaçılarımız, bugün efirimizin qonağı, filologiya üzrə fəlsəfə doktoru, folklor institutunun şöbə müdiri ağa verdi Xəlil idi.